بسم الله، الحمد لله والصلاة والسلام على رسول الله. نبدأ بشرح متن مختصر يسمى متن الدروس المهمة لعامة الأمة. بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين، وبعد، إن شاء الله bugün müxtəsər bir mətnin şərhinə başlayırıq. Bu da bu kitabın adı da bütün ümmət üçün faydalı olan mühüm dərslər kitabıdır. Nəam. Limaza nədrus ed-durus el-muhimmə? Biz nə üçün mühüm dərslər kitabını öyrənirik? Li'anna 'ala ma samaha el-muallif muhimmə. Çünki müəllifin adlandırdığı kimi o ümmətə faydalı olan mühüm dərslər sayılır. Tam kul muslim, hatta el-muslim el-cədid, hatta ghayr el-muslimin yenfa' lahum hada el-kitab. İstər yeni müsəlman olsun, istər yəni İslamda köhnə insan olsun, bu kitab hər kəs üçün faydalı, hər kəsə bu kitabda fayda var. Nəam, fihə mə yətəalləq bi hifzəl Qur'an. Burada Qur'an əzbərləməklə bağlı qaydalar var. Və təvhid və mə yədəddə təvhid əşşirk. Təvhidlə bağlı məsələlər var, həmçinin təvhidin əksi olan şirklə bağlı məsələlər də var. Və s-salə. Həmçinin namazla bağlı. Al-vudu və tahara. Dəstəmaz almaq və təmizliklə bağlı məsələlər var. Al-adab və əxlaq İslamiyyə. Ədəb və İslam əxlaqı ilə bağlı məsələlər var. Təchiz el-meyt təkfini və s-salə aleyh. Vəfat eləmiş insanın hazırlanması, dəfnə hazırlanması və onun kəfənlənməsi və ona cənazə namazı qılma məsələlərini bu kitab əhatə edir. Vallahu a'lam. Düzünü Allah bilir.